Salam, hər vaxt xeyir olsun. Masazır qəsəbəsində avtobus dayanacağına yaxın belə bir 2 mərtəbəli, 4 otaqlı həyət evi satılır. Biz hazırda evin həyətindəyik. Ev kreditlə satılır. Həyətdə kombi aparatını qoymaq üçün yeri var. Yəni su krantı qoyulub. Biz daxil oluruq evin içərisinə. Bura həm mətbəxdir, həm evdir. Döşəməsi laminatdır. Ev kilaçdan tikilib. Bu da bir otaqdır. İkinci mərtəbədə də 3 dənə otaqdır. Biz qalxırıq ikinci mərtəbəyə. 4 otaqdan ibarətdir. İkinci mərtəbədə döşəməsi laminatdır. Kombi sistem yerləri qoyulub. Bu bir otaqdır. Bu ikinci otaqdır. Bu da üçüncü otaqdır. Bu da sanitar qovşağıdır. Yəni birinci mərtəbədə bir mətbəx, bir otaq, ikinci mərtəbədə üç otaq, bir sanitar qovşağı. Sənəd bələdiyyənin qiymətinə kağızıdır. Yəni 35 min verirsiniz, ayda 1000 manat, 75 min olana qədər. Diqqətinizə görə çox sağ olun.